Salam aleykum əziz kanal izləyiciləri. Bugün Yasamal rayonunun tam mərkəzində Günəş Petrolun yaxınlığında möhtəşəm bir villa ilə sizi tanış eləyəcəm. Gördüyünüz kimi villanın çöldən görünüşü belədir. Villa çox gözəl, sakit bir küçədə yerləşir. Villanın tikintisində çox gözəl, bahalı, keyfiyyətli materiallardan istifadə olunub. Villaya keçməzdən öncə villanın qarajını sizə təqdim edirəm. Gördüyünüz kimi burada villanın qarajı yerləşir. İçəridən də sizə qarajı təqdim eləyəcəm villaya keçəndə. Keçək villamızı göstərim sizə. İlk öncə villamızın həyətinə daxil olaq. Gördüyünüz kimi bura villanın həyətidir. Həyətdə hər bir şərait var. Hər bir şərait, yay mətbəxindən tutmuş, manqal üçün yerlər və s. Gördüyünüz kimi solda bizi manqal çəkmək üçün belə bir yer qarşılayır. Çox gözəl, təmirli bir həyəti var evin. Gördüyünüz kimi bura villamızın həyətidir. Gördüyünüz qapılar hamısı elektron, pultlandı. Keçək sizə villanın qarajını göstərim. Qaraja daxil olaq. Gördüyünüz kimi burada çox geniş, rahat, maşın saxlamaq üçün bir qarajdır. Qarajın sonunda bir otağımız da var. Orada genişdir. Işıq sönülü olduğu üçün göstərmirəm. İnşallah real alıcılar olanda göstərəcəm. Gördüyünüz bu qapı da elektrondur. Pultla idarə olunur. Keçək həyətin digər hissələrini sizə göstərim. Bir daha qeyd edirəm. Yasamalın ən gözəl hissəsində yerləşir. Mükəmməl bir villadır. Videonun sonuna kimi izləyin. Kanalımıza abunə olmağı unutmayın. Burada sağ tərəfdə bizi yay mətbəxi qarşılayır. Sizə ilk öncə yay mətbəxini göstərim. Gördüyünüz kimi burada da hər bir şərait yaradılıb. Yayda, yəni həyətdə də istirahət edə bilərsiniz. Piknik, parti nə istəsiniz həyətdə keçirə bilərsiniz. Villada hər bir şərait qurulub. Evin yəsi öz istəyinə, zövqünə uyğun bütün şəraiti villanın həyətində, villanın içərisində qurub. İnşallah içərisində indi göstərəcəm sizə. Gördüyünüz kimi hər bir şəraiti var. Burada yay mətbəxidir. Keçək digər hissələri sizə təqdim edeyim yavaş-yavaş. Bir daha qeyd edirəm, bura yay mətbəximizdir. Burada sol tərəfdə villamızın belə bir hissəsi var. Buranı da sizə təqdim edeyim. Qapı da var oradan. Burada evin istilik sistemləri, kombi, Ariston və s. yerləşdirilib cizd olaraq. Yəni villanın həyətinin imicini pozmamaq üçün. Burada sağdakı qapıdan da villamıza, yəni mətbəxdən giriş eləyib villamıza keçə bilərik. Amma biz əsas keçiddən, girişdən girəcəyik villamıza. Sizə villamızın girişini göstərim. Gördüyünüz kimi buranın villa girişidir. Giriş bu hissədəndir gördüyünüz kimi. Evə girən kimi bizi çox gözəl, belə geniş, işıqlı bir hol qarşılayır. Gördüyünüz kimi ən bahalı, keyfiyyətli materiallardan istifadə olunub evin təmirində. Hol hissəsini çəkirəm. Burada mətbəx yerləşir. Bu hissədə sanuzel yerləşir. Digər hissədə kladovkamızdır. Evə girən kimi sol hissədən də belə gözəl şkaf yığılı, paltar və s. kimin əşyaları yığmaq üçün belə şkafımız var evin sol hissəsində. Gördüyünüz kimi, bura evin hol hissəsidir. Ev 2 mərtəbəlidir. 600 kvadrat metrdir. 6 otaqdır. Yəni evi görürsünüz. Bura evin zal hissəsi. Zala girən kimi bizi belə gözəl bir aksesuarlı kamin qarşılayır. Gördüyünüz kimi, bura evin zal hissəsidir. Sizə zalı bir daha çəkirəm. Gördüyünüz kimi, çox gözəl, səliqəli, təmirli. Evdə gördüyünüz demək olar ki, bütün əşyalar, özəl əşyaları çıxmaq şərti ilə evin üzərində veriləcək. Gördüyünüz kimi, zal çox genişdir. Həddin artıq çox geniş bir zalı var. Gördüyünüz kimi. Keçək evimizin mətbəxi ilə sizi tanış edeyim. Evin bütün otaqlarında isti pol mövcuddur. Bura evin mətbəxidir. Gördüyünüz kimi çox gözəl, geniş, işıqlı, mükəmməl bir mətbəxi var. Ev çox gözəl zövqlə dizayn olunub. Bayaq sizə dediyim kimi bu hissədən də həyətə çıxışımız var. Dəyərli izləyicilərimiz, evdə gördüyünüz bütün əşyalar demək olar ki, evin üzərində veriləcək. Əşyalar da görürsünüz, ən bahalı keyfiyyətli əşyalarla təmin olunub ev. Evin yəsi, yəni pula qənaət etmədən evi ən mükəmməl əşyalarla təchiz edib. Bir daha qeyd edirəm, bura evin mətbəx hissəsidir. Keçək digər otaqlarımıza.
Sizi evin ilk öncə kamera sistemləri və başqa elektron hissələr yerləşən otağı ilə tanış eləmək istəyirəm. Burada bu hissələ bütün Wi-Fi və s. yerləşir. Burada yəni belə kladovka kimi də istifadə oluna biləcək bir otaqdır. Gördüyünüz kimi. Əsas isə aşağı mərtəbənizdəki sanuzəlimizə daxil olaq. Sanuzəldə jacuzzi və s. hər bir şərait var. Gördüyünüz kimi. Evdə hər bir şərait qurulub. Gördüyünüz bu hissədə də isti pol var. Evin bütün döşəməsi isti poldur. Gördüyünüz kimi. Keçək evimizin sizə xüsusi paltarlar üçün düzəldilmiş kladovkasını göstərim. Gördüyünüz kimi burada böyük bir otaqdır. Hətta mən bura kladovka deyirəm, amma buranın da lap istəyə uyğun belə bir otaq deləmək olar. Çox genişdir. Burada evin yiyəsi öz paltarlarını yerləşdirib. Gördüyünüz kimi geniş, uzun bir otaqdır burada. Bir daha sizə evin hol hissəsini, zalı göstərirəm. Gördüyünüz kimi çox gözəl, səliqəli, ən bahalı keyfiyyətli materiallarla düzəldilmiş, təchiz edilmiş evdir. Keçək evimizin ikinci mərtəbəsinə. Ev Yasamal rayonunun mərkəz hissəsində yerləşir. Günəş Petrolun tam yaxınlığındadır. Ən gözəl hissələrin birində yerləşir Yasamalın. Burada bizi 4 dənə yataq otağı qarşılayır, amma ondan öncə pləkanlar çıxan kimi burada da belə bir gözəl holumuz var. Burada da gözəl belə kamen qarşılayır bizi. İlk öncə birinci yataq otağımıza girək. Gördüyünüz kimi çox geniş, işıqlı, mükəmməl aksesuallarla təmir olunmuş bir yataq otağıdır. Bir daha qeyd edirəm, evin yəsi çox zövqlə işləyib evi. Gördüyünüz kimi. Keçək digər otaqlara. Sağ tərəfdə bizi belə bir gözəl yataq otağı qarşılayır. Burada çox geniş, mükəmməl bir otaqdır. Hər bir otaq ayrı-ayrı zövqlə işlənilib. Yəni, evi izah eləməyə ehtiyac yoxdur əziz müştərilərimiz. Ev həqiqətən çox mükəmməldir. Yasamalda ən mərkəz hissədə yerləşir. Evin qapıları, mebelləri və s. hamısı mükəmməl bir səviyyədədir. Digər yataq otağımıza keçək. Gördüyünüz kimi hər yataq otağında da televizor, projektor və s. hər bir aksesuar var. Gördüyünüz kimi. Çox gözəl bir villadır, həqiqətən. 6 otaqda bir daha qeyd edirəm. 600 kvadrat metr 2 mərtəbəli bir villadır. Keçək digər yataq otağına. Gördüyünüz kimi burada ən böyük, ən iri yataq otağıdır. İkinci mərtəbədə ümumiyyətlə 4 dənə yataq otağımız var. Gördüyünüz kimi bura mükəmməl, çox geniş. Burada da hər bir şərait qurulub. Ən mükəmməl mebel, şkaf və s. ilə təmir olunub. Evə söz ola bilməz, həqiqətən çox mükəmməl evdir. Buradan evdən, evin bu yataq otağından belə bir balkonumuz var. İstəyə uyğun olaraq, yəni çıxıb burada belə bir oturacağımız var. Otura bilərsiniz, çay içə bilərsiniz və s. Gördüyünüz kimi. Gördüyünüz kimi burada da boş hissəmiz var. Burada evin həyətidir. Buradan görsənir. Evin ikinci sanuzel hissəsinə, ikinci mərtəbədəki sanuzel hissəsinə daxil olaq. Gördüyünüz kimi çox mükəmməl təmirli. Burada parnoyumuz da var. İndi sizə onu təqdim eləyəcəm. Gördüyünüz kimi bu hissədə parnoyumuz da var. Gördüyünüz kimi hal-hazırda işığı yanmır deyə göstərmirəm sizə.
Yəni bu hamam və sanitar qovşaq hissəsində parnoida yerləşdirilib, istə uyğun olaraq zövqlə inşa edilib. Bu ikinci mərtəbəmizdəki sanizel qovşağıdır gördüyünüz kimi. Keçək. Bu otaqdan çıxaq. Qeyd edeyim ki, ev yasamalının doğrudan da çox gözə hissəsində yerləşir. Evin ilkin qiymətini qeyd etmək istəyirəm. Evin ilkin qiyməti 750 min manatdır. Bir daha qeyd edirəm, evin ilkin qiyməti 750 min manatdır. İstəyə uyğun olaraq, yəni evdəki otaqları lap öz istəyinizlə başqa da dəyişdirə bilərsiniz. Kladovkanı ayrı otaq eləyə bilərsiniz və s. Evin ilkin qiymətindən də simvolik endirim olacaq. Danışığa yerimiz var. İnşallah ciddi şəxslər qeyd etdiyim nömrələrlə əlaqə saxlasınlar. Burada da belə bir balkonumuz var gördüyünüz kimi. Buranı göstərə bilmirəm sizə, amma qeyd edeyim, biləsiniz. Əziz müştərilərimiz, gördüyünüz kimi villa çox super, möhtəşəm bir villadır. Hər bir şərait qurulub, hər bir şərait var. Zəhmət olmasa qeyd etdiyim nömrələrlə ciddi şəxslər əlaqə saxlasınlar. Bir daha qeyd edirəm, evin ilkin qiyməti 750 min manatdır. 750 min manat. Zəhmət olması qeyd etdiyim nömrələrlə ciddi şəxslər əlaqə saxlasınlar. Bizi izlədiyiniz üçün təşəkkür edirəm.